Realdasız, əlilliyi olan şəxslərin əl işlərindən ibarət satış sərgisi təşkil olunub və satış sərgisi bir ay müddətində, aprel və may aylarında davam edəcək. Sərgi 11.00-dan 17.00-a qədər davam edir və burada Peşə Əmək Rehabilitasiya Mərkəzinin əlillərinin əl işləri təqdim olunur. Hansı ki, burada xalçaçılıq, toxuculuq, rəssamçılıq, oyma növləri üzrə müxtəlif sənət nümunələri sərgidə satışa çıxarılıb və hazırda siz də kadrlardan görürsünüz ki, əlillərin özlərinin hazırladığı əl işləri bu sərgidə təşkil olunur. Elə mənim yanımda da hazırda Peşə Əmək Rehabilitasiya Mərkəzinin direktoru Rəhilə Həsrətova var. Xoş gəldin Rəhilə xanım. Rəhilə xanım, artıq sərgi fəaliyyətə başladı. İstəyirəm ətraflı məlumat verəsiniz tamaşaçılara ki, hansı burada sənət nümunələri daha çox təşkil edir və nələr, neçə bir müddət ərzində əlillər bunu hazırlayıblar? Bilirsiniz ki, bugünkü satış sərgi əlilliyi olan şəxslərin əl işlərindən ibarət satış sərgidir. Satış sərgini Sosial Xidmətlər Agentliyi və Dost Agentliyinin birgə təşkilatçılığı ilə keçirilir. Öncədən mən onlara təşəkkür edirəm ki, uzun zamandır pandemiya dövründə əlilliyi olan şəxslərimiz evdə oturaraq bu əl işlərini hazırlamışlar. Gördüyünüz kimi xalça sənəti üzrə əsərlər var, toxum əsərləri var, rəssamlıq, muncuqlarla toxuculuq və ağac üzərində oyma sənətkarlıq nümunələri onlar ərsiyə gətiriblər. Və bugünkü satış sərginin də əsas mahiyyəti ondan ibarətdir ki, o insanların dəstək olaraq, satışlarına, düzəltdikləri əl işlərinə dəstək olaraq onun satışını təşkil etmək və o insanların maddi rifahlarını yaxşılaşdırmaq məqsədi güdür. Dediyiniz kimi bu sərgi hələ deməli Dost Agentliyi tərəfindən aprel və may aylarında davam etdiriləcəkdir və digər sərgilərimiz də gözlənilir. Bu qoy sürpriz olsun. Yəni bu Bakı Gənclər evi tərəfindən və Asan Xidmət tərəfindən bu sərgilər davam etdiriləcəkdir. Təşəkkür edirəm. Çox sağ olun Rəhlə xanım ətraflı məlumata görə. Qeyd edim ki, müsahibim Peşə Əmək Rehabilitasiya Mərkəzinin direktoru Rəhlə Həsrətova idi. Biz onunla əlillərin əl işlərindən ibarət olan fəaliyyətə başlayan satış sərgisi barədə danışdıq və qeyd edim ki, bir daha bu satış sərgisi bir ay müddətində davam edəcək. Mənim çatdıracaqlarım hələlik bu qədər. Sizsə ölkədə və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, mütləq şəkildə realın efirini izləməkdə qalın.